Osprey'in Teşrif Belediye, Leyli ve Mecnun'un poemasının daxilinde Lirik növün hansı janrlarından istifadə etmişdir? Siz bilirsiniz ki, Leyli ve Mecnun'un daxilinde Füzuli, Lirik növün 4 müxtəlif janrlarından istifadə edib. Onun həm ikisi qəhrəmanların daxil alanını açmaq üçün, digər ikisi də poetik məqsədlər naminə. Bunlar hansıdır? Demek ki, Füzuli poemanın daxilinde Lirik növün aşağıdakı janrlarından istifadə etmişdir. Qəzəldən, qəsdədən, rübaidən və mürəbbidən. Demek ki, doğru cevabımız A yox, B deyil, C variantı doğru cevabdır. Qəzəl, qəsdə, rübai və mürəbbidən istifadə etmişdir. Yəni şagirdlər bununla biz həm də onu xatırlaya bilərik ki, onu yada sala bilərik ki, Füzulinin qəstələr divanında toplanmayıb, həm də Füzulinin qəstələri, demək, Leyli və Məcnunda da öz əksini tapmış qəstəsi var. Testin doğru cevabı C variantı, Leyli və Məcnunda Füzulinin iki qəstəsi öz əksini tapıb. Doğru cevap C variantı.